Elizadır. Bakı Eyləncə Mərkəzinin Eliza Zalı. İndi bura tam dəyişdi, yeniləndi, gözəlləşdi və tam yeni personalla sizlərin xidmətinə gəldi. 400-450 nəfərlik geniş toy zalımız tam yüksək xidmətlə sizlər üçün çalışır. Estradamızın ən populyar müğənnilərin dəvəti restoran tərəfindən həyata keçirilir. Avropa və milli mətbəxin ən ləziz təamlarını dada bilərsiniz. Gələn qonaqlarınızın tam razı gedəcəyinə əmin olun. Yüz eşitməkdənsə bir görmək məsləhətdir. Bakı Əyləncə Mərkəzinin Eliza Zalı.